Şəhid ailələri, qazilərin qayğıları, problemləri dövlətin diqqət mərkəzində saxladığı vacib məsələdir. Gəncədə şəhid olan həm yerlilərimizin xatirəsinə əbədiləşdirmək üçün salınan şəhidlər xiyabanı da deyilənlərin daha bir təsdiqidir. Torpaq uğrunda ölən varsa vətəndir. Torpaqlarımızın azadlığı uğrunda canlarını qurban edərək torpağı vətən edənlərin xatirəsinin əbədiləşdirilməsi isə xüsusi əhəmiyyət kəsb edir. Vətən müharibəsində şərəfli zəfər tarixi yazaraq bizi qürurlandıranlar da, onların ailələri də dövlətin xüsusi önəm verdiyi kəslərdir. Şəhidlər ölməz, vətən bölünməz. Gördüyünüz bu şəhidimiz Azər Kərimov 1-ci Qarabağ müharibəsində şəhid oldu. Digər şəhidimiz Ramal Qasımov isə vətən müharibəsində şəhid oldu. Hər iki şəhidin bir istəyi, bir amalı var idi. Qarabağımız işğaldan azad olunsun. Bu günləri bu şəhidlərimizin istəyi yerinə yetib. Torpaqlarımız işğaldan azad olunub. Gəncədən 1-ci Qarabağ döyüşlərində 372 şəhid, vətən müharibəsi dövründə isə 120-dən çox şəhid öz qanları və canları ilə zəfər tariximizə adlarını yazıblar. Azraf uşaqlıqdan həmişə vətənpərvərlik, dövlətçilik, mərdlik uğrunda mübarizə aparmış və son məqamda da şəhidlik zirvəsinə yüksəlmişdir. Azraf şəhid olduqdan sonra dövlət qayğılarını biz ailələri həmişə təmin olunmuşuq. Onun qəbri dövlət tərəfindən götürülüb. Bugün də ailəmizə mütəmadi olaraq diqqət mərkəzindədir. Buna görə dövlət rəhbərliyinə öz minnətdarlığımızı bildiririk. Döyüş bölgəsində yaralandığım halda Hacı Rauf mənə xilas elədi. Hacı Rauf öz canını, öz əskərlərinə, öz vətəninə, öz torpağına fəda elədi. Sağ olsun həqiqətən dövlət başçımız, Ali Başkomandan minnətdarıq ona. Bu 44 günlük vətən müharibəsi getdiyi bir vaxtda da, eləcə də ondan sonra da hər zaman dövlətimiz tərəfindən, xüsusilə Ali Başkomandan tərəfindən və onun göstərişi ilə yerli şəhər icra hakimiyyəti rəhbərliyi tərəfindən hər zaman diqqət qayğı ilə əhatə olunmuşuq. Hər zaman biz şəhid ailələrinin yanında olublar, hər zaman bizlərlə görüşürlər, problemlərimizi dinləyirlər, çətinliklərimizi dinləyirlər. Lazım olduqda o məsələlərin həllində bizə çox yaxından yardımcı olurlar. Çox sağ olsun dövlətimiz, Ali Başkomandanımız yaxşı qayğı göstərir, tez-tez gəlib bizi yoxlayırlar. Çox böyük hörmət eləyirlər şəhidlərə. Mir Hüseyin Seysada Balama 3 medal, 3 ordenlə tərtib olunub. Şəhidlərin bütün hamısının üstləri dövlət tərəfindən götürülüb, hamısını eyni qayda ilə götürüblər, sağ olsunlar. Şəhidlərin uyuduğu bu xiyaban Gəncə sakinlərinin ant yeri, ziyarət yeridir. Xiyabanın ərazisi 1000 kvadrat metrə yaxındır. Burada hündürlüyü 18 metr olan Gəncə şəhidlərinin xatirəsinə abidə kompleksi və bayraq dirəyi uzaldılıb. Şəhid məzarlarından 49-u naməlumdur. Şəhidlərin qəbirlərinin, məzarlarının üstü hamısı dövlət tərəfindən götürülür. Gündə onlara nəzarət olunur. Şəhidlərin qəbirlərinin üstünün təmizlənməsi hamısı bizim işçilərin tərəfindən təşkil olunur. Hətta mühafizəsi də bizim işçilər tərəfindən təmin olunur. Hər gün şəhidlərin məzarına qulluq olunur. Bu işlər də mütəmadi olaraq hər gün davam olunur. Qarabağ müharibəsində Gəncədən itkin düşən şəxslərin adları da əbədiləşdirilib. Belə ki, Şəhidlər Xiyabanının girişində gördüyünüz bu qaydada hər bir itkin düşən şəxsin adı yazılıb. Ümumilikdə Qarabağ müharibəsində Gəncədə 90-dan artıq şəxs itkin düşüb. Şəhidlər heç zaman ölmür. Onlar əbədi yaşayır. İstər indiki nəsil, istərsə də gələcək nəsil bu şəhidlərimizi daim anacaq və onların qəhrəmanlığını unutmayacaq. Çünki onlar bütöv Azərbaycanımız üçün, bizlər üçün vuruşaraq şəhadətə ucalıblar. Şəhadətləri mübarək. Elnur Vahidoğlu, Elgin İsoğlu, Gəncə. Əlbəttə ki, ömür vəfa edənə qədər hər birimizin könlündə onların əziz xatirəsi olacaq və yad edəcəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin.